Siyasi məhbus Talih Bağırzadənin həyat yoldaşı Leyla İsmailzadə ona qarşı açılmış cinayət işinə xitam verildiyini bildirib. O, ona qarşı olan təzyiqin həyat yoldaşı ilə bağlı olduğunu əlavə edib. Həmin görüntüləri təqdim edirik. Bu telefon işi ilə bağlı cinayət işi açılmışdı. Mart ayında Hacı Talihin yanına görüşə gedəndə uşaq oyuncaq çantasına babasının telefonunu qoymuşdu. Onunla bağlı aylardır belə çıxır ki, yəni araşdırma aparırlar, ekspertiziya olunur və nəhayət bizə bildirildi ki, yəni müstəntiq mənə bildirdi ki, sizə cinayət işi açılır, onun üçün qəbula gəlməlisiniz. Biz vəkillə getdik, bizə cinayət işini təqdim etdilər. 37-1.1 ilə cinayət işi açılırdı. Sonra yəni bundan cinayət işi açıldı və bizə bildirdilər ki, tezliklə məhkəməyə göndəriləcək. Bir iki gün sonra yəni yenidə müstəntiq zəng etdi, bizi dəvət etdi ki, bu işə xitam verilir. Yəni bu hər kəsə açıq məlumdur ki, Taliyə olan təzyiqlərdən irəli gəlir. Yəni bunlar düşünürlər ki, bu cinayət işini açmaqla Taliyə nədəsə təzyiq edəcəklər. Taliyə nədəsə bəlkə də fikrini dəyişəcək. Yəni yanılırlar əlbəttə ki, bu qətiyyən heç bir zaman mümkün olan bir şey deyil. Bir insan yola mübarizəyə başlayırsa, bu hər bir şeyi gözə alıb çıxıb bu yola, əlbəttə ki, yəni ailədir, bütün işdir, hər bir şeyi gözə alıb çıxıb, onlardan biri də Hacı Talih idi. Bunlar məlum məsələdir ki, xalqın təpkilərindən, hər kəsin təpkisindən bəlkə də bunu sınamaq üçün etdilər, yəni qın birliyini yoxlamaq üçün etdilər. Yəni bunlar da həqiqətən gördülər ki, xalq hər zaman birdir. Yəni bu məsələdə yalnız dindarlar yox, hər bir kəsin qəzəbinə səbəb oldular. Dindar və qeyri-dindar və ona görə də tezliklə geri çəkilmək məcburiyyətində qaldılar. Mənim düşüncəm budur. Onun üçün tez bir zamanda bu işə xitam verdilər. Sözləri kontekstdən çıxardaraq, yəni tamamilə bu işə xitam verməyə qərar aldılar.